Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn ve huve hayrun nasirin ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina Ebil Gasim Mustafa Muhammed. Allahumme salli ala Muhammed ve ali Muhammed. Ve lanetullah ala adaihim ecmain min el an ila liqai yevmiddin. Rabbi şirah li sadri ve yasir li emri ve ahlul uqdatan min lisani yafqahu qavli. Allah'ın salamı, bərəkəti və məğfirəti olsun pak əhl-i beytinə və siz dəyərli əhl-i beyt aşiqlərinin üzərinə. Sizləri və özümü ilahi təqvaya riayət etməyə dəvət edirəm. Rəbbim hər birimizi təqvalı qullarından qərar versin inşallah. Bu günlərim sizlərlə bölüşmək istədiyim mövzu ehtiyac haqqındadır. Yəni birisinin ehtiyacı haqqında və yaxud da ki bir ehtiyaclının kimlərə dini nöqteyi nəzərdən kimlərə əl açıb açmamağı tövsiyə olunur bu barədədir. Çox təəssüflər olsun, çox insan ürək ağrısınla bunları qeyd eləmək istəyirəm mən. Çox təəssüf eləyərək deyirəm ki, bugünkü zamanada əl tutmaq, bugünkü zamanada kiməsə də yardım eləmək, kiminsə də yanında durmaq artıq çox laqeydləşib. Yəni, insan görür ki, yanında bir mömin, bir müsəlman, bir möminə, bacı qardaşının ehtiyacı var, çətin vəziyyətdədir, sıxıntılı bir vəziyyətdədir. Çox-çox təəssüflər olsun ki, heç kim umursamır. Yəni, heç kim diqqət yetirmir, umursamır ki, mənim yanımda olan bu mömin qardaşımın, mənim yanında olan bu əzizimin mənim yardımıma ehtiyacı var. Əlimdə də imkanım var, köməklik də eləyə bilərəm, yardım da eləyə bilərəm. Amma çox təəssüflər olsun ki, mən çox laqeyd yanaşıram. Hətta bundan da artığını deyim, bundan da artığını ürək ağrısından vurğulamaq istəyirəm ki, hətta mən gözləyirəm o üzünün suyunu töksün, abırını töksün, gəlsin mənə yalvarsın, mənə yalvar yapış eləsin, mən onun ehtiyacını qarşılayım. Çox təəssüflər olsun, çox ürək yangısından bunu deyirəm ki, elə bir vaxta gəlib çatmışıq, elə bir mühitdə yaşayırıq ki, kiməsə də görürük ehtiyacı var, görürük onun bizim yardımımıza ehtiyacı var və bizim də əlimizdə imkanımız var ki, ona yardım eləyə bilərik, eləmirik. Həqiqətən qiyamət günü bizim üçün çox ağır, çox dəhşətli haqq hesab olacaqdır. Bu, ən çox diqqət yetirməyimiz lazım olan məsələdir ki, öz məntəqəmizdə, yaşadığımız bölgədə, öz məntəqəmizdən hətta əgər ehtiyac sahibi yoxdursa, başqa bir məntəqələrdə diqqətli olmalıyıq ki, biz müsəlman olaraq, bir mömin olaraq boynumuzun borcudur ki, bir ehtiyac sahibi olanda imkanımız qədərində onun ehtiyacını qarşılayaq. Həzrət Rəsulullah sallallahu aleyhi və alihi və səlləm hədislərinin birində buyurur ki, hər kim öz qardaşına kömək etmək, xeyir vermək üçün çalışarsa və nəticə verərsə, yəni bir mömin qardaşının ehtiyacını qarşılamaq üçün əlindən gələni eləyərsə, buyurur ki, onun misalı Allah yolunda cihad eləyən, Allah yolunda savaşan şəxslərin misalı kimidir. Allah ona o qədər mükafat verər, o qədər dəyər verər. Biz nə inirik, nə iş görürük? Baxırıq bəzən ən ehtiyaclı bir insanın ehtiyacını qarşılaya bilərik, nə inirik? Heç bir şey eləmirik. Kənardan baxırıq, gözləyirik ki, kimsə bir həmlə eləsin. Başqa birləri çalışsın, onun ehtiyacını qarşılasın. Çox önəmlidir. Buyurur, hər kim öz mömin, öz müsəlman qardaşının ehtiyacını aradan götürməyə çalışarsa, səy göstərərsə, qardaşının ehtiyacının fikrində olduğu vaxta dək Allah Taala onun öz ehtiyaclarını götürülməsini lütf eləyər. Yəni, İmam bizlərə bu hədisində nəyə çatdırır? İnsan gərək bir ehtiyac sahibinə laqeyd yanaşmaya, əlində imkanı varsa köməkliyə eləyə. Əgər imkanı yoxdursa da ən azından onun haqqında dua eləyə.
Allah'tan iste ki, ilahi, sən lütfələ, sən o qardaşımın ehtiyacını qarşıla. Deyir, əgər bir insanın əlində imkanı olmasa da bir ehtiyac sahibini hər zaman ağlında dolandıra, ey kaş mənim imkanım olaydı, ey kaş kömək eləmə fürsətim olaydı, bu qardaşımın ehtiyacını qarşılayardım, buyurur ki, o zehində dolandırdığı vaxta dək nə qədər ki, öz mömin qardaşlarını, öz müsəlman qardaş bacılarını düşünür, onların ehtiyacını, onların rifahının təmini üçün təfəkkür eləyir, deyir Allah nə qədər ki insan öz mömin müsəlman qardaşının ehtiyaclarını qarşılamaq niyyətində olsa, fikrində olsa, Allah Taala da onun ehtiyaclarını qarşılayar. Allah Taala da onun ehtiyaclarını qarşılayar. Allah ona elə bir lütf eləyər ki, namərd insanlara möhtac olmaz. Bəzi insanlar var, həyatda görürük, şahidi oluruq. Görürük ki, bir mömin qardaşımız, bir müsəlman qardaşımız ehtiyac sahibidir, ehtiyacı var və üz tutubdu sənin ailənə, sənin evinə. Üz tutub gəlib sənin evinə, istəyir ki, öz ehtiyacını sənə bəlli eləsin, sən də evindən çıxmırsan. Bu barədə İmam Baqir əleyhissalam buyurur ki, bir müsəlman başqa bir müsəlmanla görüşmək və ya bir hacət istəmək üçün onun mənzilinə getsə, onun mənzilinə getsə, onu çağırsa, həmin o mənzil sahibi, həmin o ev sahibi evindən eşyə çıxmasa, nə qədər, hansı vaxta qədər ki, bu evinə gələn şəxslə görüşüb, ondan halallıq almayıb, onun qəlbini almayıbdır, Allahın lənətində hesab olunur. Təsəvvür edirsiniz, biz xırda baxırıq bəzən bəzi şeylərə. Allah Ustad Fatimi Niyaya rəhmət eləsin. Çox böyük əxlaq ustadlarından, çox böyük alimlərdən olub, hətta arif olubdur. Onun bir dənə gözəl sözü var. Deyir ki, bəzən insanlar elədiklərinin ucbatından həyatları dolaşığa düşür. Həyatları qatma qurşuq olur, kəcmədar olur. Elə bir vəziyyətə düşür, həmən dəqiqəsi gedirlər birilərinin yanına, bir falçıların yanına, bir nə bilim mən, bir başqalarının yanına gedirlər ki, eyvay mənə cadı eləyibdilər, eyvay mənə tilsim eləyibdilər, mənim həyatım dolaşığa düşür. Qardaşım, əgər həyatımız dolaşığa düşürsə, əgər bir müvəffəqiyyət əldə eləyə bilmiriksə, əgər ruzi qapları üzümüzə bağlanıbsa, əgər problemdən nicat tapa bilmiriksə də, bir oturaq heç olmasa, oturaq, gün ərzində etdiklərimizə nəzər salaq. Bir həftə qabaq biz nə işlər görmüşük onlara nəzər salaq. Bir ay qabaq biz nə işlər görmüşük onlara nəzər salaq. Bizim hansı əməlimiz səbəb olub ki, biz bu bəlaya düşmüşük? Hansı əməlimiz səbəb olub ki, biz bu dolaşığa düşüb bizim həyatımız? İnsan baxsa öz əməllərinə nəzər salsa görər ki, əməlləridir bunu dolaşığa salan. Day başqasının elədiyi tilsimi, başqasının elədiyi cadusu deyil. İnsan öz əməlinə diqqət yetirməlidir. Etdiklərinə nəzər yetirməlidir ki, mən nə işlər görürəm, gördüyüm işlərin nəticəsində Allah məni bu vəziyyətə salır. Qardaş, gözləməyək, gözləməyək bir müsəlman qardaşımız Həzrət Əliyə qurban olum. Həzrət Əldən hədis var, buyurur ki, deyir, möminin üzünün suyu var, abrusu var. Abru var möminin. Onu hər qapıda qoymaz. Hər qapıda qoymaz. Gedib hər qapıyı döyüb öz ehtiyacını başqalarından istəməz. Amma biz də əgər özümüzə müsəlman, əgər özümüzə hətta bir pillədə qalxıram yuxarı mömin deyiriksə də, gərək biz icazə verməyək hansısa bir qardaşımız, hansısa bir ehtiyaclı bacımız üzünün suyunu töksün gəlsin bizdən istəsin. Qardaş görürəm də kör döyləm. Bunun ehtiyacı varsa da, nə olar ki, o məndən istəməmiş, götürüm aparım, onun ehtiyacını qarşılayım. Bəs müsəlmanlıq harada qaldı? Bəs biz deyirik ki, həqiqi Rəsulullahın ümmətiyik. Bəs bizim ümmətliyimiz harada qaldı? İmam Əli əleyhissalam çox gözəl bir dənə dua eləyir və dualarında bizlərə də öyrədir. Ehtiyac sahiblərinə də buradan istəyirəm ki, üzümü tutam deyəm, mənim əzizlərim, bəzi şeylərin dağını çıxartmayaq. Həzrət Əli bu duasında bizlərə nədir açıqlayır? Deyir, ey mənim Allahım,
Məni xəlq etdiklərinin içərisində pis olan bəndələrinə möhtac eləmə. Əgər məni möhtac edirsənsə, onlardan ən xoş xasiyyətli olana və ən az minnət qoyana möhtac elə. Yəni, insanların içərisində biz diqqət yetirməliyik. Mənim əzizim, diqqət yetirməliyik ki, biz kimə əl açırıq? Kimin qapısında gedib özümüzün suyunu tökürük? Bir gün bir nəfər İmam Səccəd əleyhissalamın yanına gəlir, deyir ki, İmam Səccəd əleyhissalamın yanında deyir, ay Allah, sən məni insanlarına, yaratdıqlarına möhtac eləmə. İmam Səccəd əleyhissalam baxır, deyir, ay filan kəs, ay mənim qardaşım, sənin elədiyin dua səhv duadır, yanlış dua eləyirsən. Qardaşım, bir dəfəlik hər birimiz bunu dərk eləyək ki, Allahın hər bir bəndəsi üçün biçdiyi bir ruzi var. Bir ruzi var. İnsan yaxşı əməl görsə, o ruzi çoxalır. İnsan pis bir iş görsə, hey davamlı olaraq günah iş görsə, tövbə eləməsə, günahla məşğul olsa, tövbə eləməsə, Allah onun üçün biçdiyi ruzini nədir? Qısaldır, daraldır, balacaladır. Ona görə diqqətli olmalıyıq. Və Allahın ruzisi nəyin arxasında gizlənib, bilirsinizmi? Çalışmağın arxasında gizlənib, çalışıb səy göstərməyin, ruzi dalınca getməyin və ikincisi də Allahdan diləməyin. Allahdan ruzi istəmirsən, heç bir şey Allahdan istəmirsən, özün də gözləyirsən ki, Allah mənə versin. Allah sənə verəcək, Allah sənə 10 dənə ruzi verəcəkdirsə də, sən istəmirsən, Allah sənə birini verir. Bəzi şeylərin kilidi var, bəzi şeylərin açarı var. Gərək diqqətli olaq. Əgər istəyiriksə də Allah bizə ruzi qapılarını aça, ilk öncə gərək çalışaq özümüz. Bir şey, bir ruzi dalınca gedək. İkincisi, çalışaq, sədəqə verək. Çoxlu sədəqə ruzi qapılarının üzünə açır insanın. Hər insanın bir tutumu var da, o tutumu qədərində gərək insan sədəqə verək. Mən ola bilər ki, günümə 1000 lari, 2000 lari, misal üçün deyim, 100 lari, hər nə qədər çox miqdarda belə deyək, mən sədəqə çıxa bilərəm, gətirirəm 10 qəpik sədəqə çıxıram, bu şey insafsızlıqdır. Bu artıq insafsızlıqdır. Gərək insan öz tutumu qədərində, öz verə bildiyi qədərində sədəqə verə. O sədəqə sənin ruzini də bərəkətli eləyir, ömrünü də bərəkətli eləyir, xətanı, bəlanı, olumsuz, xoşa gəlməz bütün şeyləri səndən uzaqlaşdırır. İmam Hüseyn əleyhissalamın yanına Ənsardan olan bir nəfər gəlir. İmam Hüseynə deyir ki, ya Əba Əbdillah, mənim müəyyən şeylərə ehtiyacım var. Və bir neçə insanın içərisində qalxır öz ehtiyaclarını bəlli eləmək istəyəndə İmam Hüseyn əleyhissalam çəkir, deyir, ey mənim Ənsar qardaşım. Deyir, özün öz abır şəxsiyyətini qoru. Hər bir insanın içərisində qalxıb kimlərəsə də öz ehtiyacını bəlli eləmə. Əgər məndən bir şey istəmək istəyirsənsə də onu yaz bir məktuba. Sakitcə mənə ver, mən baxım görüm sənin ehtiyacın nədir, kirmiş də mən sənin ehtiyacını qarşılayım. Yoxsa hər kəsin içərisində qalx məndən istə, mənim filan şeylərə ehtiyacım var, mənə bunu ver, mənə onu ver. Əgər bu cürna bu fikirdə olsam, həm öz abırımı tökmüş olaram, öz heysiyyətimi anadan aparmış olaram. Deyir, buyururlar ki, həmin bu şəxs Həzrət İmam Hüseyn əleyhissalama məktubun birində yazdı ki, ya Hüseyn, ya Əba Abdillah, mənim bir nəfərə 500 dirhəm borcum var. O şəxsdən istəyirəm ki, siz möhlət alasınız. Əlimdə fürsət olan vaxta qədər mənə imkan versin, mənə vaxt versin, mən onun pulunu düzəldim, verin. İmam Hüseyn əleyhissalam tez gedir evindən 1000 dirhəm pul gətirir. Gətirir. Deyir ki, bunun 500-ünü borcunu qaytar, 500-ünə isə öz ailənin ehtiyaclarını qarşıla, bu düşdüyün bu vəziyyətdən özünü qurtar. Ümumiyyətlə, bunu da deyim, sözümü tamamlayayım. Məxsumlar deyir ki, bu 3 nəfərdən başqasına əl açma. Bu 3 nəfərdən bəxləri mürəh yangısından ona görə dedim ki, bizlər mömin isə, bizlər dindar isə, bizlər dinin qeyrətini çəkən insanlar isə də gərək bu qədər laqeyt yanaşmayaq. Hədisdə də buyururlar ki, bu 3 nəfərə,
bu üç nəfərdən başqasına əl açıb dil açma. Birinci buyurur ki, dindarlar. Deyir, əgər bir ehtiyacın olanda get dindara denən. Get möminə denən. Get bir dindar olan insana, get bir mümin olan insana öz ehtiyacını denən, bəlli eliyle. O sənin ehtiyacını qarşılayar. Çünki dindar dini, onun dini icazə verməz ki, sənin abrını aparsın, sənin heysiyyətini aradan aparsın. İkinci buyurur ki, səxavətli insana sözünü deyilən, ehtiyacını bəlli elə. O insan ki, səxavətlidir, əli açıqdır, öz əli açıqlığına görə sənin abrını aparmaz. Üçüncü də buyurur ki, ailə nəcibliyinə malik olan insana əl aç, dil aç ilə sözünü deyən, ehtiyacın olanda onlara sözünü denən. Ailə nəcibliyinə sahib olan, malik olan insan hansı insanlardır? O insan ki, əsl nəcabəti var. O insan ki, kökü, o insanın ailəsi izzətli ailədir. Əsl nəcəbi gözəl insanlardır. Səxavətli insanlardır. Öz ailəsinə də, başqa insanlara da dəyər verən insandır. Deyir, əl açanda, dil açanda eləsi insanlara öz ehtiyacını bəlli eləyən, çünki onların öz ailəsinə verdiyi dəyər, öz kökünə, öz soyuna, öz nəcibliyinə verdiyi dəyər səbəb olar ki, sənin ehtiyacını qarşılasın və sənin haqqında gedib kimlərəsə də sənin abrını aparacaq, kimlərəsə də heç nə deməsin. Ona görə bu şeylərə diqqət yetirək, çalışaq, Allah Taala bizlərə də fürsət versin, bizlərə də tovfiqat versin ki, bizlər ehtiyac sahiblərinin ehtiyacını qarşılaya bilək. Buyurur ki, hər bir müsəlmanın, hər bir möminin ki, əlində imkanı ola, bir mömin qardaşının ehtiyacını qarşılaya bilərdi, qarşılamadı, Allah Taala onu qəbirdən oyadanda əllərini boynunun arxasında, belə deyək, bağlanmış şəkildə, narahat bir şəkildə qəbirdən oyadar, buyurur ki, onların haqq hesabı qurtulmayınca, bitməyincə, Allah onun əlini açıb ondan sorğu-sual eləməz. Bütün məhşərdə nə qədər insanlar var idi, onların haqq hesabını görər, sonunda gələr buna, deyər indi bunun boynundan əllərini açın, gəlsin görüm. Bunun əlində bu qədər ki, neymət var idi, buna ki, bu qədər fürsət vermişdim, öz mömin qardaşının, öz müsəlman qardaşının ehtiyacını niyə qarşılamadı? Bunun hesabını versin. Ona görə diqqətli olaq, Allah bizləri dünya və ahirətdə Quran və Əhl-i Beytdən ayrı salmasın. Allah Təbarək və Teala bizlərə tovfiqat versin ki, özünün əməli salih və salih bəndələrinin dostlarından olaq, əməli salih bəndələrindən olaq və müxlis və müxləs bəndələrindən olaq inşallah. Ağamızın zuhurunun təcil olmasına, İslam düşmənlərinin tez bir zamanda məhv və nabud olmasına Muhammed və Ali Muhammedə sələvat zikr eləyək.